Bu ilin ilk rübündə dövlət büdcəsinin gəlirləri 9,2 milyard manat, xərcləri isə 8,4 milyard manat olub. Nəticədə büdcədə 800 milyon manatdan çox qalıq yaranıb. Bu vəsaitin hara xərclənəcəyi isə sual doğuran məsələlərdəndir. İqtisadçı ekspert İqtisad Universitetinin professoru Elşad Məmmədov bildirdi ki, bununla bağlı olaraq cari ilin büdcəsinə yenidən baxıla və sosial xərclər artırıla bilər. Büdcə prosesinə ilin ortalarında yenidən baxılması məsələsi artıq Azərbaycanda bir ənənə halını almaqdadır. Düşünürəm ki, bu ildə bu ənənə davam etdiriləcək və büdcə profisitinin hansı istiqamətlərə yönləndirilməsi prioritet kimi qəbul olunacaq. Düşünürəm ki, ilk növbədə biz əsaslı kapital qoyuluşlarının artırılmasının şahid olacaq. Belə ki, ölkəmizdə investisiyaların artımı ilə bağlı çox ciddi çağırışlar mövcuddur və bu çağırışlar kontekstində investisiyaların artımının bir hissəsi məhz büdcə kapital qoyuluşları hesabına reallaşacaq. Bununla yanaşı son 6 ilin trendləri onu deməyə səs verir ki, sosial xərclərin artırılmasının biz şahid ola bilərik. Belə ki, son 6 il ərzində sosial müdafiə sistemində əldə olunan şəffaflığın müsbət trendlərin nəticəsində həmin resursların məhz sosial siyasətə, sosial xərclərin artırılmasına istiqamətlənməsi həyata keçirilir ki, düşünürəm ki, bu ildə biz bunun şahidi ola bilərik ki, artıq sosial yönümlü xərclərin daha da genişləndirilməsi prosesi bu ildə öz məntiqi davamını tapacaq. İqtisadçı deputat Vüqar Bayramov isə hazırda da sosial xərclərin proqnozlaşdırılandan 40% çox olduğunu vurğulayıb. 2024-cü ilin birinci rübündə büdcədə profisit elan olunduqdan sonra ən çox verilən suallardan biri də maaşların, müavinətlərin, pensiyaların artırılıb-artırılmayacağı ilə bağlıdır. Nəzərə alsaq ki, büdcədə profisit ilə yanaşı, eyni zamanda sosial xərclərdə də artım müşahidə olunub, belə ki, sosial xərclər proqnozlaşdırıldığından 40% daha çox xərclənib. Büdcədə isə təxminən 800 milyon manatlıq profisit var ki, bu da birbaşa büdcədə proqnozlaşdırılan vəsaitin nisbətən daha çox gəlirin əldə edilməsi ilə bağlıdır. Bütövlükdə pensiyaların artımı indeksləşdirmə yolu ilə həyata keçirilir və artıq yanvar ayında indeksləşdirmə həyata keçirildi. Əməkdarlardakı artımlar sektoraldır, yəni hər bir sektor üzrə əmək artımlarının həyata keçirilməsi və bununla bağlı qərarın verilməsi əvvəlki illərdə də müşahidə olunub. Amma bütövlükdə sektoral artımlarla bağlı qərar, təbii ki, bu addımlar birbaşa fiskal gəlirlərimizdən, beləcə də digər xərclərimizdən asılı olacaq. Çünki büdcəyə yenidən baxılacaq halda Qarabağ və Şərqi Zəngəzurun bərpa yenidən qurması, eyni zamanda hərbi gücümüzün daha da möhkəmləndirilməsi prioritet olaraq qalacaq. Millət vəkili maaş, pensiya, müavinətlərin artırılacağını da istisna etməyib. Sosial təminat xərcləri təbii ki, prioritetdir. Çünki büdcə xərclərinin 45, cari xərclərinin 70% məhz sosial yönümlüdür. Hədəf, bütövlükdə sosial paketin mərhələli şəkildə daha da dərinləşməsinə nail olmaqdan ibarət. Sosial müavinətlər eləcə də uzun müddət müzakirə olunan veteran pulu, digər təqaüdlər, bunlar da büdcə gəlirlərindəki artıqlığa verilsə də fiskal gəlirlərə uyğun olaraq həyata keçirilir. Əvvəlki illərdə biz müavinətlərdə və xüsusən sosial müavinətlərdə artımlarla bağlı mütəmadi addımları müşahidə etmişik. Amma bütün halarda büdcədə profisitin yaranması məhz bütövlükdə büdcə sənədinin yenidən hökumət tərəfindən qiymətləndirilməsinə və bu qiymətləndirməyə uyğun olaraq büdcə yenidən baxılıb-baxılmaması ilə bağlı qərarın verilməsinə gətirib çıxara bilər. Bu halda artıq büdcə yenidən baxılması ilə bağlı qərar verilən zaman təbii ki, biz də müzakirələrdə sosial paketin daha da dərinləşməsi ilə bağlı təkliflərimizi təqdim edəcəyik. Prioritet xərclər bəllidir və bu xərclər istiqamətində də təbii ki, addımların atılacağı istisna deyil.